İqtisadiyyatın şaxələndirilməsi, qeyri-neft sektorunun inkişafı və ölkə iqtisadiyyatına xarici sərmayələrin cəlb edilməsi. Məhz bu üstünlüklər nəticəsində Dünya İqtisadi Forumunun hesabatında Azərbaycan növbəti dəfə lider sıralarda dayanıb. Mütəxəssislər düşünür ki, dünyanın ən mötəbər reytinqində Azərbaycanın dünya ölkələrinin 4-dən 3-ünü geridə qoyması ölkəmizdə aparılan iqtisadi islahatların nəticəsidir. Azərbaycanın rəqabət davamlı iqtisadiyyata malik olması nüfuzlu beynəlxalq təşkilatlar tərəfindən də yüksək qiymətləndirilir. Dünya İqtisadi Forumunun hesabatında ölkəmiz rəqabət qabiliyyəti indeksinə görə hətta İtaliya, Rusiya, İndoneziya, Hindistan, Türkiyə, Cənubi Afrika Respublikası kimi ölkələri də qabaqlayır. Ekspertlər hesab edir ki, Azərbaycan buna həm də dövlət başçısı tərəfindən aparılan kompleks iqtisadi islahatlar siyasəti nəticəsində nail olub. Ən yaxşı bizim indikatorumuz biznesin mürəkkəbliyi indikatorudur ki, bu indikator üzrə Azərbaycan bir ildə 20 pillə irəliləyə bilmişdi və 60-cı yerdən 40-cı yerə qədər yüksəlmişdi. Yəni bu bilavasitə ölkədə biznes mühitinin yaxşılaşdırılmasına bağlı cənab prezidentin apardığı siyasətin nəticəsidir. Eyni zamanda Azərbaycan əmək bazarının tənzimlənməsi, əmtəə bazarının effektivliyi, institutlar indikatorlar üzrə də çox böyük irəliləyiş əldə eləmişdi. Əldə olunan irəliləyiş hər bir indikator üzrə 15-dən yuxarıdır və bu da onu göstərir ki, əgər biz təhlil eləsək, görəcək ki, hər bir indikator üzrə cənab prezidentin rəhbərliyi ilə aparılan islahatlar öz nəticəsini verir. Azərbaycan qlobal rəqabət indeksinə görə mövqələrinin ildən ilə güclənməsi, sahibkarlığın, bazar iqtisadiyyatının mühüm sahələrinin inkişafına şərait yaradıb. Ekspertlərin fikrincə, aparılan islahatlar, o cümlədən keçən ilin sonunda strateji yol xəritəsinin tərtib olunması, ölkəmizin rəqabət qabiliyyətliliyinə öz müsbət təsirini göstərir. Azərbaycan daim bu reytingdə irəliləyişlər nümayiş etdirir. Bu da ilk öncə ölkənin apardığı iqtisadi və ümumi siyasətlə bağlıdır. Biliriz ki, Azərbaycanda keçən ilin sonunda strateji yol xəritəsi tərtib olunmuşdur və bu strateji yol xəritəsi iqtisadiyyatın ən vacib sahələri üzrə inkişaf üçün prioritetlər müəyyən edilmişdir. Təbii ki, bu ölkədə bazarın, iqtisadi mühitin formalaşmasına, sahibkarlığın inkişafına öz təsirini göstərmişdir. İslahatlar Azərbaycan gələcəkdə beynəlxalq hesabatlarda reytinginin daha da yüksəlməsinə imkan yaradacaq. Ekspertlər hesab edir ki, ölkə rəqabət qabiliyyətliliyə nə qədər davamlı olarsa, o qədər çox investisiya cəlb edəcək. Azərbaycanın iqtisadiyyatı ölkə bütövlüklə sahibkarlar üçün, şirkətlər üçün, beynəlxalq qurumlar üçün çox maraqlıdır. Yəni, bu mühitin bu şəkildə davamlı inkişafı təbii ki, Azərbaycan nüfuzunun qalxmasının bilavasitə əksidir. Və onun üçün bu reytingin Azərbaycanın həm siyasi, həm iqtisadi, həm bütövlüklə ölkənin nüfuzunun qalxmasını əks etdirir. Azərbaycanın rəqabət qabiliyyətlilik reytinglərində irəliləməsi ölkəmizin digər parametrlər üzrə göstəricilərinin də yüksəlməsinə təsir edəcək.